Əvəllər Azərbaycanda həmin o dövlət müavinətinə dəstəyinə ehtiyacı olanların sayı qətiyyən 600 min nəfər deyil. Çoxdur bu adamların sayı. Cəmi 1.6 milyon nəfərin daimi işi var Azərbaycanda. 5 milyondan artıq əmək qüvvəsinin 1.6 milyon nəfərin daimi işi var sahibkarlığla, həmin o Fərdi əmək fəaliyyəti ilə məşğul olanların da xeyli hissəsi artıq bu 1 ilə yaxın dövrdə onlar da pis günə qalıblar. Onlar da dolana dindilər. Onların da bir çoxunun köməyə ehtiyacı var. Yəni uzaqbaşı həmin o 5 milyon əmək qabiliyyətli insanın 2 2,5 milyon nəfərin aylıq qazancı var. 3,5 3 milyon nəfər əmək qüvvəsi və bütün uşaqlar aylıq heç bir müavinət almırlar. Bu çox dəhşətli bir vəziyyətdir. Ona görə də birincisi bunu vurğulamaq istəyirəm ki, o say dəqiq say deyil. O vaxt mənim xatirimdədir ki, Müvafiq Nazirlik təcili qaydada o qeydiyyatı dayandırdı. Əslində çox idi müraciət edənlər. Onların birçoğu müxtəlif bahanələrlə radd edildi. Sonra da elan olunmuş müddət başa çatmadan o qeydiyyat dayandırıldı və nəhayət yazdan bəri nə qədər adam işini itirib. Yazda işi var da artıq yox. Həm də kiçik bizneslə məşğul olanlar, fərdi əmək fəaliyyətlə məşğul olanlar vardı ki, onlar o imkanlarını itiriblər artıq. Onlar da işsiz kimi qeydiyyatdan keçməlidilər. Ona görə birincisi dövlət imkan yaratmalıdır ki, işləməyən, aylıq qazancı olmayan bütün azərbaycanlılar qeydiyyatdan keçsinlər, yenidən heç olmasa o 190 manatı alsınlar. Niyə heç olmasa deyirəm? Çünki o 190 manat yetmir azərbaycanlılara. Bilirsiniz, heç yazda bu kifayət eləmirdi. Amma yazdan sonra vəziyyət çox pisləşib sosial baxımdan. Yazdan sonra qiymətlər bahalaşıb, bahalaşıb. Dərmanların qiymətləri artıb mı? Artıb. Həmin bu COVID-19-un xərcləri artıb mı? Artıb. Çox təəssüf ki, indi həddən artıq çoxlu belə məlumatlar yayılır ki, COVID-19 ilə -la mübarizədə lazım olan dərman preparatları yenə əllərdə baha qiymətə satılır. Onlar gündəlik şəkildə apteklərdən yoxa çıxıb ən azı bəziləri və baha qiymətə satdırılır həmin dərman preparatları. Ümumiyyətlə obyektiv olaraq COVID-19 insanlarımızın xərclərini artırıb bütün günü televiziyalar, sosial şəbəkələr, həkimlər adamlara təlqin edirlər ki, immun sisteminizi gücləndirin. Necə gücləndirsinlər? Yaxşı qidalanmaq lazımdır. Rəngarəng qidalanmaq lazımdır. Meyvə çox istifadə etmək lazımdır. Ət çox istifadə etmək lazımdır. Çoxlu qida əlavələri qəbul etmək lazımdır. Vitaminlər qəbul etmək lazımdır. Buların hamısı əlavə xərc deməkdir. Əgər orqanizmi həmin bu COVID-19-la mübarizəyə hazırlamaqdan söhbət gedirsə, lazım olan həm qidaların, həm qida əlavələrinin Həm mineralların, vitaminlərin qəbul edilməsi çox böyük bir xərc tələb eləyir. Sizi əmin edirəm ki, o aylıq 190 manat heç buna çatar çatmaz Allah bilir. Bəs bu adam yaşamalıdır, dolanmalıdır. Başqa xərcləri var. Ona görə də hesab eləyirəm ki, əhalimizin vəziyyəti kifayət qədər ağırdır. Bilirsiniz, bizim xalqımız çox mənəviyyatlı insanlardır. Biz yenicə müharibədən çıxmışıq. Bu müharibə günlərində İnsanlarımız o qədər fədakarlıq göstərdilər ki, o övladı şəhid olan, övladı qolunu, qıçını, gözünü, hərəkət qabiliyyətini itirərək qəhrəmanlıq göstərib, amma sağlamlığını itirərək valideynlərinin üstünə gəlmiş adamların acısının yanında heç kim artıq sızıldamadı. Öz sosial problemlərini dilə gətirmədi, danışmadılar. Heç kim bu barədə çağırış da eləməmişdi. Amma xalqımız Həmin o mənəvi prinsiplərdən öz çəkdiyi iqtisadi, maddi, sosial acıları içində çəkməyə başladı. Özünə icazə vermədi ki, bu günləri vətən, millət, torpaq davası gedir. İnsanlar canını qurban verir, bədənini, sağlamlığını qurban verir. Mən pul davası aparmayım. Bu böyükdü ehtiyac Azərbaycan xalqı. Amma çox şükürlər olsun. Xalqımızın yumruq kimi birləşməsi ilə Əskər və zabitlərimizin şücaəti ilə, mərdliyi ilə hərbi zəfər də qazanılıb. İndi bu adamların sosial problemləri prioritet olmalıdır. Bu vətənpərvər insanların son tikəsini ordusu ilə, askeri zabiti ilə bölüşən insanların daxmalarında böyükdüyü övladları uf demədən vətənin müdafiəsinə göndərən insanların haqqı var ki, daha ciddi diqqət özlərinə tələb etsinlər. Onların indi sosial problemləri ilə dövlət daha ciddi yanaşmalıdır. Yer gəlmişkən, şükürlər olsun ki, imkanlarımız da var. Azərbaycan çox az vəsait ayırıb bu COVID-19 ilə mübarizə. O vəsaitin də xeyli hissəsi heç istifadə olunmayıb. İl başa çatır. Növbətin büdcəsində yenə vəsait olacaq bu məqsədlə. COVID-19 ilə bağlı xərcləri artırmaq lazımdır. Həmin o dərmanların təchizatı sahəsindəki problemləri təcili aradan qaldırmaq lazımdır. COVID-19 xəstələrinin xəstəxanalara yerləşdirilməsi ilə bağlı ordan-burdan hallanan neqativ halların aradan qaldırılması dövlət səviyyəsində nəzarətə götürülməlidir. Ayıbdır bu millət üçün belə şeylər. Ənəhayət həmin işsiz qalmış, ehtiyac içində qalmış vətəndaşlarımızın sosial müdafiəsi haqqında dövlət daha ciddi düşünməlidir. Haqq etmirmi bizim xalqımız daha ciddi qayğını? Haqq edir. Pulumuz varmı? Var. Neftin hesabındadır, hər nəyin hesabındadır. Neft də bu millətindir. Neft fondu da bu millətindir. Baxın, bircə rəqəm vermək istəyirəm. Bu günlərdə Azərbaycanlıların da yəqin xəbəri oldu. Avropa Birliyi 1,7 trilyon avroluq iqtisadiyyata dəstək paketini razılaşdırdı. Milyard yox. 1,7 trilyon avroluq Avropa Birliyi təbii ki, əhalisi də bizdən çoxdur, iqtisadi baxımdan da nəhəngdir. Yuvarlaq götürsək, bizdən 50 dəfə böyük bir subyektdir. 50 dəfə. Onun 50-də biri biz olsaq, deməli o o cür qayğını biz də göstərası olsaq, bizdə də 34 milyard xərclənməlidir iqtisadiyyatın dirçəldilməsi və vətəndaşların sosial problemlərinin həll olunması. Xərç olmasın 34 olsun 4,5 milyard xərclənməlidir. Bilirsiniz, Azərbaycanın dövlət rezervləri var və bu əlbəttə ki, xalqımızın ümumi sərvətidir. Amma bizim ixtiyarımız yoxdur çünki biz insanlarımızın ən elementar sosial problemlərini həll etmək onlar dərmana, qidalanmaya möhtac qalsınlar. Onlar yaxşı qidalanmadıkları üçün, immun sistemlərini möhkəmləndirə bilmədikləri üçün həyatlarını itirsinlər. Və ya şəhid ailəsi yenə də həmin daxmada yaşasın. Qazi yenə də özü özünü borca girərək müalicə elətdirsin. Biz də sonra yuruşa hamımız bir yerdə dövlət rezervlərimizin 40-50 milyard olması ilə öyünək. Düzgün olmaz bu? Onda görürəm də hesab eləyirəm ki, mütləq Azərbaycan hakimiyyəti bu məsələlərə baxışını dəyişməlidir. Mən bundan əvvəlki çıxışlarımda daxili siyasətlə bağlı müəyyən islahatların zərurəti barədə danışmışdım. Sosial islahatlarla da bağlı belə bir zərurət var. Bu cür vətənpərvər, son tikəsini də vətəni, dövləti, ordusu üçün paylaşmağa hazır olan, lazım olan gələn məqamda bütün acılarını qəlbində kömüb qələbə üçün, zəfər üçün mübarizə aparan ordusuna sarılan belə vətənpərvər, dürüst, mənəviyatlı xalqın yaralarını dövlət özü sarmalıdır. Onları belə yarmac vəziyyətə heç bir halda düşər etməməli. Ona görə də bizim o xalqımızın haqqı olan dövlət rezervlərinin bir hissəsi sosial problemlərin həllinə, o cümlədən əskərlərimizin, qazilərimizin problemlərinin həllinə Şəhid ailələrinin, ən qısa müddətdə həmin o daxmalarda yaşamış şəhidlərin ailələrinin, qazilərin ailələrinin evlə təmin olunmasına yönəldilməlidir. Bu məsələləri ləngitmək olmaz.